Feyzullah Qasımzadə Azərbaycanda ədəbiyyat tarixçisi kimi tanınan ilk alimlərdəndir. Bunun tədqiqatları ədəbiyyatımızın 19-cu əsrinə əhatə edir. Görkəmli alimin yazdığı 19-cu əsr Azərbaycan ədəbiyyatı adlı kitabında Mirzə Şəfi Vazeh, Mirzə Fətəli Axundzadə, İsmail bəy Qutqaşınlı kimi şəxslər haqqında geniş məlumatlara rast gəlmək olar. Yəni faktiki olaraq bu ədiblərin fəaliyyəti haqqında bir çox faktları biz məhz Feyzullah müəllimin sayəsində öyrənmişik. Feyzullah Qasımzadə həm də Bakı Dövlət Universiteti və Azərbaycan Dövlət Pedagoji İnstitutlarında kafedra müdiri kimi çalışıb. O 30 elmlər doktoru və 120 elmlər namizədi yetişdirib. Buna görə də Feyzullah Qasımzadə əməkdar müəllim adına layiq görülüb.